Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Artıq atəşkəs imzalanıb və bir şey adamı məyus edir. 28 ildir Rusiya ordusu Azərbaycana girə bilmirdi. İlham Əliyevin sayəsində bu ordu Rusya sülh məramolları adı ilə Qarabağa girdi. Burdan üzümü tuturam İlham Əliyevə. Sən indi bunu qələbə kimi istəyirsən ki, soxuşturasan xalqa. Ay dezertiv. O qədər Azərbaycanın mərd oğulları canları bahasına, qanları bahasına tarix yazdılar. İndi mənə diyinə görüm. Və o cümlədən də təmiz Azərbaycanlılara cavab ver görüm. Nəyə görə sən o sənədə qol çəkmisən? Hansı ki, o sənəddə iki ölkə də qol çəkməlidir ki, Rusiya sülh məramlıları Qarabağa gəlibdi. Ermənlərə başa düşdü. Ermənlər məğlub olub məcbur çəkməlidilər ora qol. Bəs sən niyə çəkmisə? Sanki qələbə qazanırdın. Sanki irəlləyirdin. Bu bir xəyanətdir. Bu Azərbaycan xalqına xəyanətdir. Opakçı da qələbəni indi qeyd edənlərə səsənirəm. Nə sevinirsiniz? Oturun, soyuq başla fikirləşin. 20 yanvar fəciəsini Kimlərimizə yaşadı? Xocalı fəciəsini bizə kimlər yaşadı? Hə? Məgər bu 2-ci Qarabağ döyüşlərində Ermənləri silahlandıran Rusiya deyil demə? Ya da olsun 1-ci Qarabağ döyüşündə onlarla vuruşan ruslar deyil demə? Utanmırsınız mı? Hə? Nə qədər şəhid vermişik. Bizə rus ordusu, rus ıı, belə deyə sərhərmənlər lazım idi mə? Xeyr. Bu günləri İlham Əliyevə yalqaqlananlar istər siyasi, istər siyasi mühazirələr hamınız bilin. Ayıb olsun sizə. Ayıb olsun sizə. İlham Əliyev Qarabağı bir oyun kimi istifadə elədi və öz hakimiyyətini uzadılması üçün gerici artıırdı. Bu günləri hər bir Azərbaycanlı başa düşməlidir ki, sülh məramlılar ora yerləşdirsə Qarabağ bizim deyil. Ora Rusiya nəzarət edir və Rusiyada yaddan çıxartmır ermənlərin tərəfindədir. Aydındı mı? Abxaziya kimi Qarabağı yox hesab eləyin. Çünki bunlar hamısı qurulmuş oyunlar idi və bir günləri də həmin o oyunlardan İlham Əliyev məharətlə istifadə elədi. Mənə ağırdır bunu danışmaq. Amma həqiqətən də biz qalib idik amma qalibiyyətimiz əlimizdən alpolar. Çünki İlham Əliyev şəxsən Desertiv Rusiya sürmə məramlarını Qarabağə yerləşdirməyə izin verdi. Bu fəcəiyətdir. Oturun, bunu fikirləşin. Nəyə görə bizə lazımdır? Bu Qarabağ döyüşü Azərbaycan xalqının Ərazinin bütövlüyünü tam təmin eləyirdi. Gedirdi. Xan kəndiyə də girəcəkdi. Gedib ağdamı da götürəcəkdi, Xocalını da götürəcəkdi, Laçını da, Kəlbəcəri də. Amma yox. İlham Əliyev ola lsın dey. İlham Əliyevə şah azmi idi, şüə kimi getdi, götürdü şanı. İndi də muharibəni saxladı. İlham Əliyev. Xan kəndindən qaçan ermənilər indi təzədən geri qayıdır. Xeyr ola. Nəyə görə? Sənin pildə hərəkətin var. Atəşkəsi dayandırmaq o sənin məhfin deməkdir. Bütün Azərbaycanlılar əsasənirəm. Qanında təmiz qanı Azərbaycanlılar, hər bir kəs oturub fikirləşməlidir. Bu bizim xeyrimizə deyil. Sühməramlılar artıq Qarabağdadır. Bu Azərbaycan xalqına xəyanətdir. Bu Azərbaycan xalqını aldadmaqdır. Bu Azərbaycan şəhidlərini alçaltmaqdır. Bə, o analara kimlər cavab verəcək? Hə. Bəs o analara nə üzlə üzlərinə baxacaqsınız? Hansı üzlə? Büylləri ruslar gəlib oturub Qarabağda. Siz ondan sonra hələ ayılmamısınız. Hələ elə bilirsiniz ki, qələbə qazanmısınız. Burda mənə komment yazanlar, söyüş yazanlar var ha. Gedin nəslininizi DNK-dan kəsirdin. Görün siz təzim, təmiz Azərbaycanlımısınız? Görün sizin qanınızda türk qanı axırmı? Mən burda sayın Ərdoğana səsvermək istəyirəm. Qarabağ əldən gedir. Dərhal Türkiyə Azərbaycana kömək eləməlidir. Rusiya gördünüz necə girdi Qarabağa? Çünki adını ali baş komandan qoyan, ali boş komandan hazır ki əskərli görmür. Vətən nədir bilmir. Bügünləri ruslara öz qapılarını açır, sərhədlərini açır və ruslar Qarabağə girir. Bu xəyanətdir ölkəyə. Bu Azərbaycan xalqına xəyanətdir. Mən indi sizi görmək istirəm Türkiyə. Mən indi sizin əməllərinizi görmək istirəm Türkiyə. Səslənirəm türk qardaşlarıma. Günləri Türkiyə öz sözünü deməlidir. Ya biz rusları çıxartmalı xaman torpaqlarda öz ərazi bütövlüyümüzü təmin eləməliyik ya da bununla barışmalıyıq. Çünki rusları iti qovan kimi qovmuşduq SSR-də. Azərbaycan müstəqil olanda onlara bir silah da verməmişdik. Amma bu günləri İlham Əliyev onu içimizə saldı. Və bu da Qarabağın onlar tərəfində olması deməkdir. Ermənilər orada çoxalacaqlar. Ermənilər orada düzlənəcəklər və yenə-yenə şəhidlər verəcək. Bunu mən deyirəm, siyasi bloqer. Bu mənim baxışlarımdır. Kim necə istəyir elə də qəbul eləsin. Amma mən belə qələbə arzulamırdım Azərbaycan xalqına. Bu qələbə deyil. Bu məğlubiyyətdir. Və bu məğlubiyyəti də bizə İlham Əliyev yaşatdı. İlham Əliyev mütləq buna cavab verməlidir çünki vətənə xəyanət edir. Azərbaycan xalqına xəyanət edir. Azərbaycan ordusuna xəyanət edir. Şəhidlərimizə xəyanət edir. Və mütləq cavan verəcəksən İlham Əliyev bu elədiyin addımlara görə.